Hər qadın xoşbəxt olma haqqına sahibdir. Hər qadının yaxşı yaşama haqqı vardır. Haqqınızı biləsiniz, özünüzə dəyər verəsiniz deyə buradayım. Biz hər qadının sevincinə və kədərinə şərikik, arzularına dua açıq odur ki, hər birinizi xoş gördük. Xanımlar, Novruzunuz xeyirli olsun, bayramınız mübarək olsun. Bu bayramda gününüzü gün edin, sevinin, gülün. Sizin gülüşünüz evladlarınızın sevincidir. Sizin gülüşünüz uşaqlarınızın bayramıdır. Odur ki, bilin, nə dərdlər, nə də ömür qalıcıdır. Bacardığınız qədər sevinin. Neçə daha gözəl bayramlara çıxmaq ümidi ilə. Bu demək ki, qəhrəmanlarım kimlər oldu? Gəlin bir ona göz ataq. Arzuları ilə həyatını dəyişməyi bacaran qadının mən hər zaman fikirləşmişəm ki, olmalıdır, başqa yolu yoxdur. Gözəlliyi ilə dolu həyatının şahidi olacaqsınız. Bir insan əziyyət çəkəndə onun əziyyəti heç vaxt hədər getmir. Zərif qəhrəman. Birazdan. Hər bir qadın qəhrəmandır. Hər bir qadın vardır həyatda etdiyi qəhrəmanlıqlar. Sahəsindən, peşəsindən asılı olmayaraq. Evdar qadın da bugün övladlarına verdiyi sevgi və qayğı ilə qəhrəmandır. Yetişdirdiyi övladları ilə qəhrəmandır. Hər bir qadının sosial bağımsızlığı olmalıdır ki, peşə, iş, sənət kişi qədər qadın üçün də vacibdir. Elə qəhrəmanım kimi, bütün qadağalara rəğmən öz həyatını dəyişdirə bilmiş. Bugün sahib olduğu gözəl peşə ilə nəinki həyatını gözəlləşdirmiş, həmçinin başqalarının həyatına gözəllik bəxş edə bilmişdi. Lakin bəzən kənardan baxırıq da nə cür xoşbəxtdir bu qadın, başqası üçün bu sözləri rahatlıqca deyə bilirik. Lakin hər zaman həyatın insana verdiyi sürprizlər vardır. Bu zaman hər şeyin xeyirlisi deməyə bacarmaq lazımdır. Bütün bu dediklərim qəhrəmanıma aiddir. Tam da xoşbəxtliyi əldə edib, yaxşı ruziyə sahib oldum deyə bilmişkən, qızının xəstəliyi onu pərişan etmişdir. Lakin qadın daxildəki gücünə hər zaman inanmışdır. Gücü, ümidləri və arzuları bugün həm onun, həm də övladının üzünü güldürə bilmişdir. Budur qadının ürəyi, budur qadın dözümü. Az yaşlarımdan makiyaja, kosmetikalara çox böyük marağım olub. Amma maddi cəhətdən imkanım olmayıb. Çünki bizim sənətimiz çox bahalı sənətdir. Həqiqətən bahalı sənətdir. Öyrənməyindən tutmuş o kosmetikaları almağa qədər, gəlib reisi düşməyə qədər hamısına çox vəsait gedir. Təbii ki, mən az yaşlı olanda, məktəb yaşlarımda olanda bir dəfə bu sənəti istədim. Evdə valideynləm razılıq vermədi. Çünki biz əslən Şabran rayonundanıq və biz bir rayon mədəniyyəti olaraq onlar düşünürdülər ki, bu sənət ciddi sənət deyil. Hər bir valideyn kimi mənim də atam istəyirdi ki, mən ali təhsilli olum. Təbii ki, oxudum da, amma hər zaman gözüm bu sənətdə idi. Beynimin harasındasa qalmışdı ki, nə vaxtsa olacaq. Amma o nə vaxtsa. Yəqin ki, öz ayaqlarımın üstündə durandan sonra. Biraz ailə vəziyyətimiz çətin olduğu üçün tələbə ola işlədiyim. Çox sahələrdə işləmişəm, Azərbaycanın ən məşhur pərdə yerində işləmişəm. Ondan sonra mağazada satıcıda işləmişəm, menedjerdə işləmişəm, kassirdə işləmişəm. 6 il geyim mağazasında menedjer işləmişəm, birinci satıcı kimi girdim. Amma qəribə bir şey var idi, o qədər işimi sevirəm ki, harada oluramsa olum, hər zaman uğuru olub məndə. Satıcı kimi girdiyim yerdə bir ildən sonra menedjer olaraq başlamışam. Amma təbii ki, orada işləyə-işləyə yavaş-yavaş pul yığmağa başlamışdım artıq. Çünki nə vaxtsa bu işi istəyirdim. Hər zaman izləyirdim dünya stilistlərini, vizajistlərini, özümüzünküləri. Öz təhsilim bank işidir, bank maliyyə üzrədir. Amma heç vaxt sevməmişəm o sahəni. Yəni, heç vaxt özümü ofis işində oturaraq görmürdüm.
Ailə qurandan sonra da övlada baxmaq üçün evdə qaldım. O boş vaxtlarımda düşünməyə daha çox vaxtım oldu və arzum yavaş-yavaş cücərməyə başladı yenə. Əslində, heç vaxt o arzumu yox eləməmişdim içimdə. Hər zaman yaşadırdım ki, nə vaxtsa mən gedib vizajist olacağım. Əvvəllər iki işi birdən istəyirdim. Saç da istəyirdim, makyaj da istəyirdim. Amma yavaş-yavaş makyaj arzum saçı üstələdi. Nəsə, xarici vizajistləri izləyəndə onların xanımların necə dəyişməklərini, makyajla nələrə qadir olduqlarını görəndə daha çox marağım böyüyürdü. Və nəhayət bir gün qərar verdim ki, gedəcəm. İlk addımdan başladım, bir ay elə bir ki, bir salonda durdum, öyrəndim. Və öyrənən zaman o salonun müdirəsi mənə dedi ki, səndən xoşum gəlir. Nəsə, öyrəndim, bitirdim, getdim, işlədim. Amma ilk vaxtlar uğursuz oldu, çox uğursuz oldu. 2-3 ay heç bir işim olmadı, heç kəs mənə güvənmirdi. Axı, təzə bitirmişəm, heç kəs əlimin altında oturmaq istəmirdi. Daha doğrusu, ilk bəzədiyim müştərilərdən üzr də istəyə bilərəm, çünki bilmirdim onları razı sala bilirəm ya yox, çox qorxurdum. Elə müddət olurdu ki, mənə səhərə makyaj yazılanda bilirdim ki, məsəl üçün, sabaha 4 müştərim var, gecə səhərə qədər Allaha yalvarırdım ki, heç onun səksi gəlməsin. Çünki çox qorxurdum, həqiqətən çox qorxurdum ki, onları necə eləyəcəm mən. Amma bilsiz nə vaxt ürəklənməyə başladım. Sonra o salonu dəyişdim, başqa bir salona keçdim, daha gözəl, prestijli bir salona, amma orada zəif idi iş. Orada mən müştəriləri bəziyirdim, sonra həmin müştəri mənə zəng edirdi ki, mən sizə bacımı da gətirəcəm özümlə bərabər, nə bilim, mən sizə qardaşım yoldaşını da gətirəcəm. Artıq başa düşürdüm ki, mən bəyənilirəm. Bəyənilirəm ki, bir insan mənə başqasını gətirir. Yavaş-yavaş qalxmağa başlamışdım artıq və bir gün mənə həmin öyrəndiyim salondan təklif gəldi. Təklif gəldi ki, gəlin bizimlə çalışın. Azərbaycanın, Bakının ən prestijli salonlarındandır. Təbii ki, düşünmədən yığdım hər şeyimi, vidalaşdım iş yerimdən. Çünki, bilirsiniz, mənim gözüm çox irəlilərdə idi. İndi də elədir. Yəni, mən arxama baxmadan öz istəklərimi çatmaq üçün hər riskə getməyə hazıram. Ona görə gəldim və burada ilk müştərim çox çətin bir xanım oldu. Daha doğrusu, bir xanımdan qızı. Həmin xanım elə bir xanımdır ki, bizim salonumuzun ən hörmətli müştərilərindən biri idi. Və onlar mənim yox, başqa bir ustamızın müştəriləri idi. Həmin ustamızın işi çıxdığı üçün mənə verdi ki, mən bugün olmayacam, sən onları elə, sənə güvənirəm. Sağ olsun, mən də onun güvənini boşa çıxara bilməzdim. Ona çox qorxurdum. Hətta deyim ki, demədiyim nəzir qalmamışdı ki, onları mən, çünki o mənim imtihanım idi. Mən o xanımı bəzədikcə bizim müdürümüz, bizim menecerimiz gəlib qapıda mənə baxıb gedirdilər ki, görək işlər necə gedir. Çünki o müştərilərin arazı sala bilməzdim. O xanımlar indi də mənim müştərimdir. Nə güzel. Hə, ondan sonra artıq mən özümə inanmağa başladım. İçdə nə qədər həyəcan yaşamışsın? Oy, siz biləsiniz nə qədər həyəcan yaşamışam mən. Çox qorxurdum. Mənim tələbələrim indi mənə sual verirlər ki, bəs Afa xanım, biz 8 günlük, 10 günlük mənim dərslərim olur da. Biz 10 günə usta ola biləcəyik mi? Biz müştərini, mən onları başa salmaq istəyirəm ki, siz bilsəz ki, mən hələ indi də müştərini görəndə həyəcanlanıram. Bilsəz, bizim işimizdə həyəcan hər zaman var. Bir dənə narahat gəlin görən kimi, ağlayan gəlin görən kimi olur da, stresli olurlarsa. Onlar artıq mən də başlarım əsməyə. İnstagram açdım və İnstagramda artıq gördüm ki, vizajistlərin əl işləri gəlir. Əvvələr YouTube vasitəsilə izləyirdik, televiziya vasitəsilə. İnstagramda daha mənə yaxın oldu elə bil, daha əl çatan oldu arzularım. Bu sahədə ümumiyyətlə evdə qalmamaq üçün fikirləşirdim ki, nəsə eləməliyəm. Artıq gedib əvvəlki iş yerimdə çalışa bilməzdim. Çünki o iş yerim çox gözəl idi, mağazada menecer, qeyim mağazası. Amma iş saati çox idi. Mən uşağa görə artıq orada işləyə bilməzdim. Şirniyyat sahəsində maraq oyandı bir anlıq məndə. Yoldaşım sağ olsun, hamı bir insana təşəkkür edir sənətində. Mən öz yoldaşıma təşəkkür edirəm. O mənə inandı. O mənə maddi cəhətdən, mənəvi cəhətdən çox dəstək oldu. Çox adamlar inanmadı mənə öz ailəmizdən də. Çünki bilsiz, pul çox aparan sənət olduğu üçün fikirləşdik ki, batıracağım, eləyə bilməyəcəm. Amma yoldaşım mənə inandı. Yoldaşım mənim qabağıma şərt qoydu. Dedi ki, istəyirsən şirniyyat, istəyirsən vizaj, hər ikisini öyrənmək üçün mən sənə kömək eləyəcəm. Amma bax, sonra demək ki, həvəsim yoxdur, işləmirəm. Mən bildim ki, yemək yeyinti sayəsi mənlik deyil. Sadəcə bir maraq idi, yaranmışdı. Amma vizaj, heç cür mən onu batıra bilməzdim də. Bilirsiniz, öyrənən zaman ancaq insanda bu yaranırdı, məndə bu yaranırdı öyrənməyə gedən zaman. Dala yolum yoxdur, geriyə baxa bilmərəm.
öyrənməli, alınmırdı. Adi liner çəkmək heç cür alınmırdı. Nə qədər eləyirdim, alınmırdı. Amma deyənmırdım. Gecə uşağı yatızdırandan sonra güzgün qoydum qabağıma, çəkirdim, silirdim, çəkirdim, silirdim, gözüm şişirdi. Amma yenə də dayanmırdım. Kosmetik vasitələrimiz çox bahaydı. Mənə köməkli elədi, bir-bir onları aldım. İlk işlədiyim iş yerində demək olar ki, orada işləyən hər kəsi pulsuz makyaj edirdim. Özüm yalvardım, evə gedirdi, yazıq evinə gedirdi yorğun. Deyirdim ki, gəl səni makyaj edeyim, makyajla getkinə. Evinə gedən ustanı gözünə kifrik qoyub yollayırdım. Hələ öz aramızda da gülüşürdük ki, o deyirdi, ay qız, mən belə avtobusa minəcəm, necə minəcəm? Deyirdim, qoy sən makyajla getkinə. Halbuki indi desələr eləmərəm. Amma onları eləyirdim ki, əlim öyrəşsin. Çox işlirdim öz üzərimdə. Necə vacibdir? Çox, çox. Bizim işdə oturmaq söhbəti yoxdur. Hətta bu gün belə bir boş vaxtım olsa, yenə də çağırıram, kimsə işləyirəm ki, əlim dayanmasın. Bir qadının kariyerasında, ona uğur qazanmasında ona mütləq dəstək olmalıdır. Əks halda mümkün deyil. Məsələn, bir qadın olaraq hər zaman özümdə, içimdə əskikliklər hiss edirəm. Fikirləşirəm ki, evladıma, ailəmə çatmıram haradasa. Həqiqətən də o elədi, çatmıram. Amma neyim ki, mən də işimi çox sevirəm. Düşünürəm ki, nə vaxtsa böyüyəndə mənim başa düşər. Bilirsiniz, mən daha çox çalışıram ki, qızımın gələcəyini təmin edeyim. Öz kariyeramda uğur qazanmağımda özüm üçün də bəzi paylar varsa, əksər pay ailəm üçündür. Onlara dəstək olmalıyam. Övlad almaq üçün çox vacibdir də, bu barədə heç danışmağa dəyməz. Bir övladım var, haradasa 2 yaşında təxmini bildik ki, onda ürək problemi var. Birinci ciddi baxmadıq, amma sonra bir neçə həkimə ardıcıl aparanda gördük ki, onun problemi çox böyükdür. Artıq 4 yaşından sonra qərar verdik əməliyyatına. Çox böyük əməliyyat idi, çox stres yaşadım, çox çətin oldu. Yəni, heç vaxt təsəvvür eləməzdim ki, övlad üçün insan bu qədər narahat olar. Əvvəllər mən bu hissi başa düşmürdüm. 5-6 saat əməliyyatdan çıxmasını gözləmək. Ümumiyyətlə, əməliyyat xəbərini eşitəndə özümə söz vermişdim ki, ağlamayacağım. Nəsə elə bilirdim ki, ağlasam ona uğursuzluq gətirərəm. Həmin günə qədər bir damla oldu gözümdən yaş gəlir. Amma əməliyyatı çox yaxşı keçdi. Çox şükürlər olsun onun həkiminə, çox minnətdarım. Bəlkə də ömrümün sonuna kimi insan nətərdir valideynlərinə minnətçi qalırsan, heç vaxt onların borcundan çıxa bilmirsən. Amma borcundan çıxa bilmədiyim bir insanda onun həkimi olacaq. Çünki o mənə qızıma təzdən verdi. İnanırsınız, əməliyyatdan çıxdıq, axşam cavabını bildik, səhər məndə yazılan gəlinlər var idi. Səhər gəldim, işimi davam elətdirdim, düzdür, içimdə qan ağlayırdım. Yəni, siz körpədir, bir reanimasiyadadır, yanına getmək istəyirəm. Yoldaşım sağ olsun, o qalırdı yanda, mən məcbur edim işləməyə. Amma buradan işimi bitirən kimi qaçırdım da. Bir həftə biz demək olar ki, elə qaça-qaçına keçdi həyatımız. Mənim qızımın dərmanı var idi. Bir də Allah mənə ruzu vermişdi ki, mən onun əməliyyatının məbləğini qarşılaya bildim. Heç kəsə mənə möhtac eləmədi. Bəs dərmansız dərs versəydi necə olardı? Şükür olsun ki, mənim qızımda elə bir problem deyildi. Yəni, biz onu müalicə elətdirirdik, düzəldi. Bir də, yenə dedirəm, o maddi vəsaitim mən heç kəsdən əl açıb istəmədim. Özümü Allah yetirmişdi. Çox vacib şərt. Mən heç vaxt fikirləşməmişəm ki, mənim görəsən müştərim olacaq. Mən hər zaman fikirləşmişəm ki, olmalıdır, başqa yolu yoxdur. Bu qədər əziyyət çəkirəmsə, bunun bir mənə qayıdan variantı olmalıdır. Allah şükürlər olsun da ki, mən elə bilirəm ki, ümumiyyətlə, bir insan əziyyət çəkəndə onun əziyyəti heç vaxt hədər getmir. Mütləq o əziyyət ona qayıdır. Bizim işimizdə inkişaf etmək çox vacibdir. Oturduğun yerdə saya bilməzsən. Bilirsiniz, zamanə çox müasirdir. Hətta 2 ay bundan qabaq çıxmış bir materialı artıq 2 aydan sonra başqa bir şeylə əvəz edirlər. Biz onu çatdıra bilmirik. Onun üçün mən tez-tez xarici ölkələrə makyaj dərsləri almağa gedirəm. Bu barədə öz həmkarlarıma da məsləhətim odur ki, o yerlərində durmasınlar. Hər zaman çalışsınlar nəsə yeniliklər etmək üçün. Mən, məsəl üçün, öyrənəndən sonra, bir 4-5 ay sonra Dubaya getdim. İlk master klasım orada oldu, orada getdim.
dünyaca şöhrətli Talal Morkosdan dərs aldım. Ondan aldığım dərslər mənim makyaj sahəsində, işimdə çox böyük dönük nöqtəsi oldu. Həqiqətən, o çox istedadlı bir insan idi, çox gözəl əl qabiliyyəti var idi və mən ondan çox şeylər öyrəndim. Ondan sonra artıq yol açılmışdı mənim üçün. Yavaş-yavaş izləməyə başladım. İmkan olduqca burada işləyib qazandıqlarımı, üst-üstə qoyduqlarımı getdim. Orada yenə də bizim müdürümüz də mənə çox dəstək oldu bu işdə. Həyat yoldaşım da dəstək oldu. Artıq başladım başqa-başqa insanların yanına master klaslara getməyə. Gözlənilmədən bir gün mənə inboxuma mesaj gəldi. Açdım, baxdım. Omandan bir xanım mənə yazırdı ki, Oman sultanının nəslindən, yaxın qohumundan biri. Bəs biz sizin əl işlərinizi çox bəyənirik, istəyirik bizim ölkəmizdə dərs verəsiniz bizim qızlara. Bir anlıq inanmadım, elə bildim kimsə mənə. Yəni, heç Oman hara, Azərbaycan hara, heç xəyalını qurmadığım bir ölkə idi. Nəysə, araşdırdım, baxdım, gördüm, yox, həqiqətən, bunlar ciddiləşir artıq. Məndən pasportunu istəyirlər ki, sizə biz özümüz vizanı təşkil edək, biz özümüz sizə biletlər alaq. Gördüm, yox, artıq biletlərimi aldılar və gördüm, ciddidim, razılıq verdim, getdik. Çox gözəl oldu, çox gözəl dərslərimiz oldu orada. Sadəcə, çox istərdim, oradan çoxlu paylaşımlar edim, amma Ərəb ölkəsi özə çox qatı bir Ərəb ölkəsi idi. Xanımlar çox cazə vermirdi çəkilişə. Amma makiyaj sahəsində həqiqətən çox geridə qalmışdılar. Çox çox gözəl qarşıladılar bizi. Çoxlu qadınlar var idi. Çoxlu qadınlar var idi. 80-ə yaxın qadın var idi orada. 2 gün oldu. Bir Omanın Muskat şəhərində, bir də Omanın Sohar şəhərində. Aralarında məsafə çox böyükdü. Hər ikisində bizi çox gözəl qarşıladılar. Bəli, sertifikatlı olaraq əsl master klas verdi orada. Ondan sonra təklif gəldi. Çeçenistandan bir xanım yazdı mənə. Bu yaxınlarda orada bizim çox böyük master klasımız oldu. Onlar da istedadlı xanımlar çox idi aralarında, çox qəşə maraqlı dərslərimiz keçdi. Hətta seminarın axırında gülümsəməkdən buralarım ağrıyırdı. Yəni, o adama bir xoş təsir başladı ki, əziyyətimin bəhrəsini görürəm. Çəkdiyim əziyyətlər mən çox əziyyət çəkmişəm. 16-17 saat ayaq üstə durmaq asan deyil. Biz elə vaxt oldu ki, 2 ayı hər gün 16-17 saat ayaq üstə durmuşam. Onların əziyyəti mənə qayıtdıqca mən çox sevinirəm. Bizim qadınlar çox gözəldir. Bizim qadınlarda mən biraz problem onda görürəm ki, özlərinə inanmırlar. Mənə gətirirlər, şəkil göstərirlər ki, məni eynən belə elə. Bax, o söz mənim xoşuma gəlmir. Səni eynən niyə elə eləyim? Axı, sən özün ayrılıqda gözəl bir xanımsan. O makyajdan göstərə bilərsən bəzi nüanslar ki, burası xoşuma gəlir. Amma bəzi xanımlar çalışırlar ki, əksər xanımlar burundan narazı olurlar, əksər xanımlar üz quruluşundan. Bizim xanımlarımızın 100%-dən götürsək, demək olar ki, 80% öz üz quruluşlarından narazıdırlar. Özlərini olduqları kimi qəbul etmək istəmirlər. Və yaxud gəlin gəlir, yazılır, sonra mənə hər gün yazır, Afa xanım, mən toy günü dəyişəcəm, mən çox dəyişmək istəyirəm. Siz niyə dəyişmək istəyirsiniz? Siz olduğunuz kimi gözəl görsənin. Mən istəyərdim ki, gəlin gəlib mənə desin ki, və ya müştəri, məni indiki vəziyyətimdən də qəşəng elə, amma deməsin ki, məni dəyiş. O dəyişmək sözü yaxşı söz deyil. Başqası olursan, artıq sənin yaxınların səni görmür, başqa birini görürlər toyda. Demirəm, gündəlikdə mən də özümdə də sevmirəm, yaxınlarımı da tövsiyə etmirəm, bizim işlətdiyimiz ağır vasitələr işlətsinlər. Nəyə lazımdır ki, üzlərini daha fərah saxlasınlar ki, makyaja gələndə daha çox dəyişilsinlər. Amma hər bir xanımın çantasında 3-4 vacibli kosmetik vasitə olmalıdır. Bilirsiniz, biz necəyik, qadınlar necə varlığı, mən özüm üçün deyirəm. Hər şeyimiz düz olsa da, bir balaca bir şey düz yolunda getməyəndə özümüzü bədbəxt hiss edirik. Elə mən də eləyəm. Amma məncə biraz onu bacarmaq lazımdır, içində dəf etməyi. Bilirsiniz, əlində olandan xoşbəxt olmağı bacarmalıdır insan. Mən bugün gəldiyim nöqtəyə görə çox şükür edirəm Allahıma. Hər bir şey qaydasındadır. Amma mən bugün desəm ki, bu nə deyim, bu heç nə deməli üçün, bundan da yaxşısını istəyirəm, yox, bu mənə bəs eləmədi. Belə şeylər desəm, elə bilirəm ki, bir-iki dəfə olub həyatımda. Həyatımda olan o gözəl şeylərlə kifayətlənməmişəm, daha çox istəmişəm, azdan dolmuşam. Ona görə uduzmuşam, elə bilirəm. Yəni, şükürlü olmaq lazımdır. Şükürlü olmaq lazımdır. İkincisi, qadınlar sevmirəm, sadəcə ailələ özlərini məhdudlaşdırırlar. Artıq mən buyam, artıq məndən heç nə olmaz. Yox, mənim yaşım keçdi, nə bilim, yox, ailəli qadınam. Yox, mənlə nə işləmək, mən arzularımı bastırıram ürəyimdə, artıq mən həyata keçirə bilmərəm. Xeyr,
Mən 2 ildən çoxdur işləyirəm cəmi. Kimin yanında deyirəm, heç kəs inanmır. 2 ildən çoxdur işləyirəm. Bəlkə də görünən tərəflərini görürsüz, görünməyən tərəfləri də çoxdur. Çox şeylər eləmişəm 2 ilə. Yəni istənilən qadın onu eləyə bilər. Biri məqsəd olsun. Məqsəd, qadının qarşısına məqsəd olsun. Məqsəd olandan sonra əl çatmayan arzu yoxdur. Hamısı əl çatandı. Həm də sənə də qadağalar olub, zamanında yox, gör nə qədər şey. Qadağalar olub, əlbəttə olub. Ailə, atam, qardaşım, onlar bu sənətə ciddi baxmırdılar. Mənim qardaşım, mən bu sənəti öyrənməyə gələndə 3 aya qədər mənə danışdırmadı. Ki, yəni bilirsiniz niyə? Onlar ciddi baxmırdılar da. Düzdür, qadın sənətidir bu. Amma əvvəldən belə bir strativ var idi ki, bu sahə ciddi bir sahə deyil. Amma artıq o qalxıb aradan, o maniyalar qalxıb aradan, çox gözəl qadın sənətidir. Qadın yaxşı əl sənəti verir. Bəli, çox gözəl əl sənəti verir. Qadınlar ayaqlarının üstündə durmağı bacarırlar. Həm maddi cəhətdən öz dolanışıqları üçün, öz gələcəklərini təmin etməkləri üçün pul qazanırlar, həm də özlərinin inamları artır. Bilirsən, işləyən qadın hər zaman ayaq üstə dik durur. İşləyən qadın həm baxımlı olur, həm özünə baxır, imkan yaradır. Məsəl üçün, mən bugün tələbələr hazırlaşdırıram. Mən çox xoşbəxtəm, mən çox sevinirəm ki, mən nə qədər insanın həyatını dəyişdirməyə nail ola bilirəm. Bu, mənim üçün böyük bir xoşbəxtlikdir. İndi saysız, hesabsızdır tələbələrim. Hətta saylarını unutmuşam. Bəziyirsən, qadını durur yoxundan güzgəyə baxır, çox sevinir. Ay, mən necə gözələm, necə gözəl oldum, çox sağ olun, Afa xanım. Onun o sözləri mənim üçün dünyalara dəyər. Həqiqətən çox xoşuma gəlir elə sözlər demək. Demirəm, ilk vaxtlarda ağlayan müştərim də olub. Mən də ona bərabər ağlamışam, pis olmuşam. Əvvəl görürdüm, siz güzgəyə baxanda üzündən bilirdim də narazıdır. Nəsə onu narahat eləyir. İlk vaxtlar özümü itirirdim, ağlayırdım, onu yola sala bilmirdim. Amma sonra yavaş-yavaş aradan qaldırmağa başladım. İnsandır, başa düşürəm, fikirləşirəm ki, mən ona bu şeyi yaraşdırıram. O, bəlkə o özünə yaraşdırmır. Deyirdim ki, gəlin dəyişək, nə xoşunuza gəlmir. Makyajda da hər zaman düzəliş eləmək olur. Amma sonucda xoşbəxt gedirlər. Salam əziz xanımlar, Zərif Qəhrəman verilişinin qadın-qadına dəstək olacaq ideyasına qoşulanlardanam. Hər bir insan ətrafdakıların hörmətinə ömrü boyu ehtiyac duyur və yaşa doyduqca bu his daha da böyüyür, xüsusən kiçiklərdən hörmət umur. Biz qadınlar da beləyik. Bugün umduğumuza nail olmaq adına sizə dəstək olacağam. Həyatda elə əməllər vardır ki, insan öz təbiətindən onun pis və ya yaxşı olduğuna qərar verə bilir. Bu əməllərdən biri Yaradanın hikmətini, ədalətini və rəhmətini özündə cəm edən böyüklərə hörmətdir. Əziz xanımlar, bilməliyik ki, həyatda etdiyimiz hər bir əməl bir gün qarşımıza çıxa bilər. Biz özümüzdən kiçiklərin hörmətini qazanmaq istəyiriksə, özümüzdən böyüklərə də sayğı göstərməliyik. Əgər övladlarımızın bir gün üzümüzə ağ olmasını istəmiriksə, biz də özümüzdən böyüklərin üzünə ağ olmamalıyıq. Hələ dünyaya gələn ilk gündən, bizi böyüdən, qayğımızı çəkən, himayə edən valideynlərimiz ilk böyüklərimiz olur. Onlar bizim həyata gəlmə səbəblərimizdir. Analar başımızın tacı, qəlbimizin məlhəmidir. Ana qucağından dünyada isti bir yer, ana nəfəsindən gözəl bir ətir yoxdur. Odur ki, dahilərimiz illər boyu ana sevgisini önə çəkmiş, cənnəti anaların ayağı altına sərmiş və oraya çatmağın ən asan yolunu analara xidmətdən və onlara layiqincə qayğı göstərməkdən keçdiyini söyləmişlər. Analarımız fədakarlığın, bağlılığın simvoludur. Onlarda elə bir rəhmət vardır ki, o rəhmət hissi ilə daima verməyə hazırdırlar və heç bir əvəz gözləmirlər. İnsanın təbiətində bir kəsin ehtiyacını ödəmək və qayğısına qalmaq hissi məhduddur. Valideynlər isə doğulduqları gündən, qəlblərinə qoyulmuş şəfqət hissindən övladlarına daima qayğı göstərməyi özlərinə adi bir iş və vəzifə borcu kimi baxırlar. Həmçinin övladlarda da ömrünü valideynə həsr etmək hissi yoxdur. Onların bu əməli etməsi yalnız iradələrini məcbur etməsi sayəsində olur. Təəssüf ki, dövrümüzün ərköyün nəsilləri bu ata-ana kimi hörmətə layiq olan
ən müqəddəs varlıqlara yük kimi baxmağa başlamışlar. Halbuki özləri doğulduqları gündən, valideynlərinin qucağında, çiyinlərində gəzdiyi gündən, ta ki həyatdan köçənə qədər onlara yük olduqlar olsalar da, valideynlərinin onlara yük kimi deyil, əmanət kimi baxdıqlarını unudurlar. Odur ki, ömrünü bizim yolumuzda fəda edən valideynlərimizin daima qayğısını çəkmək və onları himayə etmək bizim insanlıq borcumuz və vəzifəmizdir. Həmçinin biz unutmamalıyıq ki, Yaradanın razılığı valideynlərimizin razılığında, Yaradanın qəzəbi valideynlərimizin qəzəbindədir. Əgər biz onların qəlbini qırarıqsa və qəzəbinə səbəb olarıqsa, duamızın qəbul olacağından əmin olmamalıyıq. Valideynlərimizin razılığını qazanmaq, gənclik dövrümüzdə onların öyüd nəsihətlərinə qulaq asıb, qadağalarından çəkinmək, əmirlərinə tabi olmaqla olursa, ahal yaşlarına çatdıqda bu özünü dəyişir. Çünki insan yaşlaşdıqca həm həyat ritmi, həm istəkləri, həm də qəlbinin kövrəkliyi sanki uşaq kimi olur. Bunda da çox güman ki, bir ilahi hikmət var. İnsan öz valideynlərinin yaşlı çağına çatdıqda öz uşaqlığını xatırlamalıdır. Bir gün biz niyə suallarımızla valideynlərimizin qarşısına qaçarkən onlar öz vaxtlarını bizə xərclədikləri kimi biz də səbir və təmkinlə onların çağırışına getməyi özümüzə borc bilməliyik. Həmçinin söhbətlərimiz maraqsız olsa da onlar bizi öz nəvazişləri altına alaraq dinlədikləri kimi biz də onların bizə maraqsız olan söhbətlərindən bezməməli və onu daima dinləməyə hazır olmalıyıq. Əziz xanımlar, bilməliyik ki, yaxşılığın əvəzi özü kimi yaxşılıq, pisliyin əvəzi özü kimi pislikdir. Ata-anamız bizi çağırdığında əlimizdə olan ən vacib işi tərk etməliyik. Onları razılığını qazanmaq üçün buyurduqları işin öhdəsindən layiqincə gəlməyi bacarmalıyıq. Bilməliyik ki, bizim səadətimiz və fəlakətimiz də onların qəlbindən doğan sözlərdədir. Valideynlərimizə bir çiçək kimi baxıb, solub büzüşərlər deyə ehtiyatla toxunmağı bacarmalıyıq. Səadətə nail olmaq üçün onların xeyir duasını fürsət bilməliyik. Bir sözlə, valideynlərimiz həyatda ikən onların qədrini bilməliyik. Salam, xoş gördük, gözəl xanımlarımız. Qadın-qadına dəstək olacaq məqsədlə mən də qoşanlardanım. Mən istəyərdim ki, hər zaman olduğu kimi, hər zaman düşündüyüm kimi bütün xanımlarımız gözəl olsun. Bu dəfəki mövzumuz sizlərə highlighter yəni mövzudur, yəni işıqlandırıcı. Yəni highlighter dedikdə biz işıqlandırıcı bir effekt üzdə yaratmaq üçün istifadə olunan məhsullar nəzərdə tuturuq. Mən sizə parıltı formasında olan highlighterlərdən danışmaq istəyərdim. Onlar fərqli olurlar. Məsələn, elələri var ki, toz halında olan highlighterlər olur, var daha kompakt, daha bərk halda olan. Highlighterləri hər hansısa bir balaca bir, nəzik bir istifadəsindən istifadə edə bilərsiniz. Yəni gördüyünüz bu kislərdən və yaxud da bu tip bir kislərdən alıb istifadə edə bilərsiniz. Mən hal-hazırda balaca bir kislərdən istifadə etmək istədim. Yəni ilk öncə fixator highlighterin özünə və yaxud da kislə fixator vurmaq lazımdır. Yəni makyajı saxlayan bir fixator. Əgər yanınızda fixator yoxdursa, o halda siz kislinizi bir nəm salfet vasitəsilə biraz nəmləndirib, sonra üzünüzə vura bilərsiniz. Yəni highlighterə vurub, highlighter kislə daha yaxşı oturacaqdır. Hal-hazırda mən istəyərdim ki, sizə göstərim. Siz highlighteri yanaq hissədən tutmuş, düz qaşın, yəni qaraq hissəsinə qədər, yəni bitəcək sonluğa qədər vura bilərsiniz. Sonra alın hissə, yəni iki qaşın arasında vura bilərsiniz. Əgər sizin gözünüzün altında qırışlar varsa, heç vaxt highlighter istifadə etməyin. Əgər yanağınızda belə, yəni üzünüzdə hər hansısa bir problem varsa, o yüzdən də yenə də highlighter istifadə edə bilmərsiniz. Çünki siz istifadə etdikcə highlighter yəni parıldadıcı effekt olduğu üçün getdikcə sizin yəni üzünüzdəki qırışlar daha da qabarıq olacaq. Sonra burun hissəyə vura bilərsiniz. Dodaq üstü. Çənə hissə,
qaş 6. Bəzi xanımlarımız düşünürlər ki, əvvəlcə onlar sadəcə yanaq üstüdür, yəni istəsəniz yəni yanağın özünə belə vura bilərsiniz, o böyük bir yəni önəm daşımır. Elədiyimiz highlighter-ı, yəni daha bəlli eləmək üçün bronzatordan istifadə edə bilərsiniz, bronzer istifadə edə bilərsiniz. Bunlar da sadəcə tünd rəngdə olan bir bronzerlər ola bilər. Siz yanaq hissələrində, yəni highlighter-ın alt hissələrini, belə deyək, əgər siz yanağın üstünə highlighter vurmasınızsa, biraz daha alt hissəyə, yəni yanağın özünə bronzer əlavə etdikdə highlighter-ın gücü 1-5 artır, daha da effektli görsənir. Bronzer etdikdən sonra highlighter-ım daha gözəl görsənməyə başlayıb. Yəni, özüm də çox sevdim highlighter-ımı. Yəni, çox sevdim və çox gözəl olduğunu yəni, siz də görürsünüz. Bilməm, nə dərəcədə kamera arxasından görə bilirsiniz, yoxsa yox. Güzgüdən mən özümü çox, yəni, üzüm çox yaxşı görsənir. Yanaq üstü parıltısı və alt hissədə olan bronzerlə ikisi bir arada çox qəşəng gedir. Həmin o bronzerdən mən biraz göz üstü, yəni biraz yuxarıya doğru istəyirəm gözlərim biraz dartılsın yuxarıya doğru. Bu qədər yəni. Bir də nəzərinizə çatdırmaq istəyərdim ki, siz highlighter-ı həm də qulaq hissəyə də vura bilərsiniz, yəni qulağınıza da vura bilərsiniz. Yəni burada bir gözəl bir şey alınır. Qulaq hissəyə o zaman istifadə edə bilərsiniz ki, saçınız tarım yığılıbsa, onda qulaq hissələr gördüyünüz kimi biraz daha arxa plana keçir. Highlighter vurulanda, yəni demək olar ki, üzdə hər şey arxa plana keçir. Çünki highlighter daha gözəl göstərir üzü. O yüzdən də siz qulağa da highlighter vura bilərsiniz və o, bir, belə deyək, nəsə bir, güya ki, qulağınıza bir aksesuar kimi də belə parıltısı daha gözəl görsənir. Məsələn, mən sevirəm. Keçi danmaq istəyirəm. Boğaz hissəsində olan sümüklərə, orada highlighter vura bilərsiniz, o da yəni, gözəl görsənir. Yəni, gördüyünüz bu, biraz boğazın sümüyü dartırsınız, yəni highlighterin görsənməyini istəyirsinizsə, boğaz sümüyünü sağ və yaxud da sol hissəyə baxıb dartırsınız, onda siz eyni ilə hər hansısa bir tərəfə baxanda, baxın, yəni, hər hansısa bir tərəfə baxsanız, sizin bu sümüklərinizin özü də parıldayacaq. Amma dartmadan olmaz. Mütləq dartıb o effekt eləmək lazımdır. Yəni, sağ hissəyə və sol hissəyə. Gördüyünüz gibi. Bugünə olan mövzumuz bitdi. Sizlərlə inanıram ki, yenə başqa bir gün yenə görüşəcəyik. Biz gedək sizlər üçün yenə mövzular axtarışına çıxaq. Gələn sujetlərimizdə bizi izləməyə davam edin. Sağ ol, görüşəlik. Güzəllik hər qadının haqqıdır, özəl olaraq da bu bayramlarda. Bəzənmək, düzənmək bizə düşər. Hər zaman bəzəkli, düzəkli, görmək, görünmək arzusuyla seçiminiz həmçinin, əgər uzun, biraz da qapalı geyimlərsə, mən sizə Bay Osmanova brendini məsləhət görərdim. Təşəkkürlər. Bu qədər gözəllikləri biz xanımlar üçün, yaratdığı üçün. Xanımlar, bugünlük bu qədər. Hər bir qəhrəman sizə dəstəkdir, cəsarətdir, ürəkdir, dirəkdir. Odur ki, yaşadıqlarınız nə olursa olsun, bacardıqlarınız və bacaramadıqlarınız nə olursa olsun, özünüzü üzməyin. Unutmayın, əgər istəyiniz baş tutursa bir, baş tutmursa, 1000 dəfə hər şeyin xeyirlisi deməyi öyrənin. Daha neçə gözəl bayramlara çıxmaq arzusuyla görüşərik zamana ümid.